Hürmetli Cənab Səfir, sizin fəaliyyət müddətiniz başa çatır. Siz Türkiyə qayıdırsınız. İlk növbədə sizə gördüyünüz işlərə görə öz təşəkkürümü bildirmək istəyirəm. Fəaliyyət müddətində siz Türkiyə-Azərbaycan qardaşlıq əlaqələrinin inkişafı üçün çox böyük işlər görmüşsünüz, səylər göstərmişsiniz və bugün bu əlaqələr ən yüksək zirvədədir. Bütün sahələrdə Türkiyə-Azərbaycan dostluğu, qardaşlığı, birliyi özünü təsdiq etdi və 44 gün davam edən 2-ci Qarabağ müharibəsində Türkiyənin Azərbaycana göstərdiyi dəstək əlbəttə həmişə bizim xatirimizdə olacaqdır, bizim qəlbimizdə yaşayacaqdır. Əziz qardaşım, Sayın Cumhurbaşqanı Rəcəb Tayyip Erdoğanın müharibənin ilk saatlarından bizə verdiyi dəstək bizi ruhlandırdı və bəzi xarici qüvvələri bu müharibədən kənarda durmağı təmin etdi. Bizim əlaqələrimiz çox şahəlidir. Siz burada fəaliyyət göstərən səfir kimi əlbəttə ki, bu əlaqələrin nə qədər dərin olmasını yaxşı bilirsiniz. Elə bir sahə yoxdur ki, bu sahədə biz əməkdaşlıq etməyik və son illərdə bütün sahələrdə böyük inkişaf var və artıq bizim vətəndaşlarımızın qardaş ölkələrə pasportsuz, yəni daxili sənədlə səfər etməsi təbii ki, əlaqələrimizin nə qədər dərin olmasından xəbər verir. Sizin buradakı fəaliyyətiniz həm bir səfir kimi, həm bir türk vətəndaşı kimi böyük təqdirlə qarşılanır. Siz burada özünüzü vətəninizdəki kimi hiss etmişsiniz, bu da təbiidir. İndi demək istəyirdim ki, vətənə qayıdırsınız, əslində siz vətəndəsiniz. Və hər zaman burada sizin yeriniz var, bizim ürəyimizdə yeriniz var. Bilirəm ki, Azərbaycan ictimaiyyəti, Azərbaycanda fəaliyyət göstərən ictimai təşkilatlar, media nümayəndələri, rəsmi şəxslər sizin fəaliyyətinizə çox böyük qiymət verirlər. O cümlədən mən, çünki bu illərdə əlbəttə ki, həm burada, həm Türkiyədə çox sayılı səfərlərim əsnasında sizin fəaliyyətinizi şahid olmuşam. Və görmüşəm və bilirəm ki, siz bütün səhərlərinizi iki qardaş xalqın bir-birinə daha yaxın olmasına istiqamətləndirmişsiniz. Bütün bunları nəzərə alaraq, siz Azərbaycan dövlətinin yüksək ordeni, dostluq ordeni ilə təltif edilmişsiniz və istərdim ki, bu yüksək mükafatı sizə təqdim edin. Teşekkür ediyorum sana, çok sağ olun. Sayın Cumhurbaşkanım, bu şerefi layık gördüğünüz için size çok teşekkür etmek istiyorum. Çok şükranlarımı sunuyorum. Siz de söylediniz, ben Azerbaycan'la Türkiye'yi hiçbir zaman birbirinden ayırmadım. İkisi de benim vatanım. Birinci vatanım, ikinci vatanım değil. İkisi de aynı derecede vatanım. Ankara neyse Bakü de aynı şey benim için. Ve bu sevginin herhalde bir sonucu, kendimi çok bahtiyar hissediyorum. Çünkü Azerbaycan'a gelmiş ve gelecek bütün Türk sefirleri içinde en güzel gönlere, en güzel anlara şahitlik eden sefir ben oldum. Bu vatan muharebesine şahitlik etmek benim için çok büyük bir mutluluk oldu. Kendimi ayrıcalıklı hissediyorum. Ben burada Türkiye ile Azerbaycan'ın birbirine daha da yakınlaşması için görev yaptım. Halklarımızın birbirine yakınlaşması için çalıştım. Ama bunu yapmama imkan sağlayan sizler, Sayın Cumhurbaşkanlarımız, bize açtığınız yol oldu. O sayede yapabildik bunları. Ve Azerbaycan'da bulunduğum bütün süre içinde, bütün kuruluşlardan, yetkililerden, bütün makamlardan, başta siz olmak üzere hep destek ve yardım gördüm. Hepinize ayrı ayrı teşekkürlerimi, şükranlarımı sunmak istiyorum efendim. Azerbaycan halkına sizin nezdinizde şükranlarımı sunmak istiyorum. Hep kardeşliğimizi hissettim. Gittiğim her yerde onu gördüm. İnşallah Türkiye ile Azerbaycan bundan sonra daha da birbirine yakın olacak. Çünkü sizin de söylediğiniz gibi biz birlikte
Peki efendim. Çok teşekkür ediyorum. Tamam. Çok sağ olun.